Sirlərə bürünüb ey yatan insan, belə yatma, bu hikmətdən ayıqdır. Yalanı doğruya ey qatan insan, haqqı söylə, həqiqətdən ayıqdır. Savaşdı dizlərə, din qoydu getdi. O yolda çox mömin can qoydu getdi. Bir nurlu, hikmətli Quran qoydu getdi. Ayrılmayın Məhəmməddən ayıqdır. O bir nurdur, aydınladır dünyanı. Dinə çəkir, yola qoyur insanı. Məzarlıqda oxumayın Quranı. O Qurandan, o ayətdən ayıqdır. Ey din əhli, haqq dinini atmayın, haqqın ayələrini ucuz satmayın, şiyə, sünni deyib ara qatmayın, haqq din olan İslamiyyətdən ayıqdır. Müsəlmanam deyib lovğalanmayın, öz başınızı doğru yolda sanmayın, düz yoldayam deyib rahatlanmayın, səxavətdən, ibadətdən ayıqdır. Terror olub, indi İslam kəlməsi, çox insanın dinə yoxdur həvəsi, cihad deyib öldürməyin hər kəsi, nəfsə olan o cihaddan ayıqdır. Ey Yahudi, ey xaçpərəz milləti, işğal edib talamayın sərvəti, buraxın işgəncəni, buraxın qarəti, o İncildən, o Tövrətdən ayıqdır. Ey haramı halal mala qatanlar, insanlığı çox dəyərsiz satanlar, sizinləyən, ey namusunu atanlar, insansınız, heyvanatdan ayıqdır. Sizinləyən, ey haq yoldan çıxanlar, nəfsi üçün, ey canları yaxanlar, ey hakimlər, ey başqanlar, bakanlar, adil olun. Ədalətdən ayıqdır. Hər bir dindar özünü çox üstün sayır, başqa dindarlara nifrət eyləyir. Kitab sizi bir Allaha səsləyir, tövbə edin, yaradandan ayıqdır.